Dayanın, siz hələ ölməyə tələsməyin. Çünki sizin ölməyiniz sağ qalmağınızdan daha baha başa gəlir. Odur ki, bir çətinliyə düşəndə ölsəydim canım qurtarsaydır demək fikrindən daşının. Özünüzü düşünməsəz də heç olmasa yaxınlarınızı fikirləşin. Paytaxtda yağan yağışın qısa müddətdə olmasına baxmayaraq, əvvəllər olduğu kimi yenə də bir çox problemlər gətirdi. Şəhərin əksəriyyət küçələrini su bastı, maşınların hərəkətində problem yarandı. Təlimlərimiz artıq başa çatdı. Hazırda biz paraşütdən tullanmaq üçün son prosesi yerinə yetiririk. Müəllim, necədir vəziyyət? Yaxşıdır. Yaxşı bağlayın, ha? Oldu, narahat olma. Həyatımda ilk dəfə olaraq bu qədər yüksəklikdən tullanmağa hazırlaşıram. Hazırda üstümdə 24 kilo yük var və birazdan biz paraşütdən tullanacağıq. Həmişə biz hamıdan soruşuruq, necədir? Amma indi bunu özümdən soruşuram və dərhal cavab verirəm ki, hər şey yaxşıdır, amma həyəcanlanmıram desəm, sizə aldatmış olaram, biraz həyəcan var. Və hazırda biz uçuşa hazırlaşırıq. Artıq ayaqlarım yerə dəyər, bu deməkdir ki, mən artıq tam uçuşub, müvəffəqiyyətlə yerinə yetirib, artıq aşağıdayım. Çox möhtəşəm bir hiss idi, bunu mən sözlə izah edə bilmərəm. Bağın ərazisində 4 quyu var. Quyulardan biri budur. Bu tikilinin neçənci əsrdə tikildiyi məlum deyil. Deyilənə görə bura kəhriz məqsədi ilə hazırlanıb. Ancaq maraqlı məqam burasındadır ki, bu quyudan sonra yenidən yollar başlayır ki, hansı ki bu yolun özündə təzədən 4 kəsişən yol var. Biz həmin o yola baxacaq. Biz hazırda quyunun suya qədər olan hissəsi, yəni dediyim 19 metrə qədər düşmüşük. Buradan isə 4 yol kəsişir. Deməli, biz həmin indi o qaranlıq tunelə girəcəyik. Tural, hazırsan? Mən sizə hazır deyiləm. Hazırda biz həmin tuneldəyik. Bu tunelin uzunluğu nə qədər olduğunu hələlik heç kəs dəqiq bilmir. Deyilənə görə tunelin bir ucu Xəzər dənizinə gedib çıxır. Bura olduqca sürüşkəndir və bir qədər də havasızdır. Yolumuza davam. Artıq biz xeyli yol gəlmişik və buradan o tərəfə su artdığı üçün biz yolumuzu gördüyünüz kimi bu çəkmələrlə davam etdirməli olacaq. Demək, biz adətən filmlərdə bəzi yəni təhlükəsi olmayan... Gözdə danışıram da. 22 hektarlıq İçəri şəhər ərazisi bu maketdə öz əksini tapıb. Burada 32 mədəniyyət abidəsi qorunur. Bunlardan 28-i ölkə əhəmiyyətli, 4-ü isə UNESCO tərəfindən qorunan abidələrdir. Həmin abidələr Qız qalası, Şirvanşahlar sarayı, Məhəmməd məscidi və qala divarlarıdır.